Arzusuyla xəyalən Şuşaya getdim. Bu gözələ qəlbən vurulub, ona şeir ithaf etdim. Doğrudan da gözəlsən, dilbərsən sən ay Şuşam. Səni görcək gəlirəm, anidən təbə cuşa. Doğrudan da gözəlsən, dilbərsən sən ay Şuşam. Dillərin əzbəridir, Pənah xanın qalası, nərigidlər qoymadı, bircə qisas qalası. Cıdır düzü, Göyçəmən, Lalə, Nərgiz, Yasəmən, ömrüm vaxt çağını burada keçirim, burada mən. Deyib hey, baxıram Şuşaya gələn yollara, min rəhmət oxuyuram, nər şəhid oğullara. İsə bulağı suyundan şövqlə içmək üçün, xarı bülbülün gülündən zövqlə dərmək üçün, sıldırım qayaları fərhad tək yaran nərə, dualar edirəm igid şəhid qazilərə. Bu vətənin bir qızı, yazar bir ulduzu tək, yazıram nər igiddən, yazıram əsər tək-tək. Mən nazlı yazaram, vətənlə döyünür ürək, fədai canım vətənə, canım qurbandı demək. İgidlər Allah verdi, Əliyardan dərs aldı. Mübarizdən, Poladdan, Albertlərdən dərs aldı. 44 gün son anda bayraq Şuşada ucaldı. Pənah xanın qalası da süsləndi, ucaldı. Alındı sənin kimi gözəl Şuşa qalası. Nərigidlər qoymadı, bircə qisas qalası. Alındı vətənin qızıl dür səslərinin, Vaqifin, Natəvan, Üzeyir, Bülbül qısası. Nəhayət ki, bu savaş dayandı, son ucaldı. Şuşam, Şuşam bayraq Xocalı, Xan kəndində ucaldı. Qarabağ Azərbaycandı deyən baş komandan dəmir yumruq əli ilə bu bayrağı ucaltdı. Bayrağım dədə yurdum İrəvana yol aldı. Bayrağım dədə yurdum İrəvana yol aldı. Bu arada deyim ki, kökən qərbi Azərbaycanlıyam. Özüm Şirvan şəhərində anadan olsam da, Basqulu bəy Şadlinskinin Şidli deyilən bir kənddən dədə-babalarım oradan gəlib. Yəni orada mənim üçün doğma da əzizdir. Çox sağ ol, təşəkkür ederim, çox sağ ol. Nə gözəl.